Prezident İlham Əliyev bu gün Çex Respublikasının xarici işlər naziri Jakub Kukanek-i qəbul edib. Görüş zamanı 2015-ci ildə imzalanmış Azərbaycan Respublikası ilə Çex Respublikası arasında strateji tərəfdaşlıq haqqında bircə bəyanatdan irəli gələn əlaqələrin inkişaf etdirilməsi və genişləndirilməsinin vacibli vurğulandı. Qeyd edildi ki, Çex Respublikasının xarici işlər naziri Yakub Kulhanekin Azərbaycan səfəri Postkavit dövründə münasibətlərimizin gələcək perspektivlərinin nəzərdən keçirilməsi, eyni zamanda beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq, ticarət, iqtisadiyyat, investisiya qoyuluşu, nəqliyyat, enerji sahəsində əlaqələrin inkişaf etdirilməsi, Azərbaycan-Avropa İttifaqı əməkdaşlığı məsələlərinin müzakirəsi üçün yaxşı imkan yaradır. Yakub Kulhanek Çeç Respublikasının əsgərlərinin Əfqanistandən təxliyə edilməsi çin də Azərbaycanın göstərdiyi köməkliyə görə minnətdarlığını bildirdi.